Bütün Qafqazın şeyxi Hacı Allah Şükür Paşazadə Amerika Birləşmiş Ştatlarının səfiri Lili Sembergi qəbul etdi. Şeyxülüstan Paşazadə səfiri Azərbaycandakı multikultural həyat ölkəmizdə dini konvensiyalar arasında mövcud dostluq, qardaşlıq, nümunəvi əməkdaşlıq münasibətləri və dövlətimizin bu istiqamətdəki səyləri barədə qonağı ətraflı məlumatlandırdı. Həmçinin Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allah Şükür Paşazadə Azərbaycan dövlətinin beynəlxalq müstəvidə dinlər və sivilizasiyalar arası əməkdaşlıq prosesinə verdiyi töhfələrdən qonağa bəhs etdi. Səfir Lissenberger səmimi görüş üçün Şeyxülislama təşəkkür etdi və dünya dini liderlərinin ikinci sammitinin Bakıda keçirilməsinin önəmli hadisə olduğunu vurguladı. O, bu münasibətlə Azərbaycan xalqını təbrik etdi. Səfir xüsusi olaraq vurguladı ki, ölkəsi ilə Azərbaycan arasında iqtisadi-siyasi əlaqələr kimi mədəni mənəvi sahədə münasibətlərin bərqərarında da maraqlıdırlar. Görüşün sonunda birgə şəkil çəkdirildi və qonaqlara xatirə hədiyələri təqdim olundu.